Lavrovun Bakı səfəri yekunlaşdı. Səfər çərçivəsində Rusiya xarici işlər naziri bir sıra görüşlər keçirdi. Ekspertlərin fikrincə əsas məsələlərla bağlı danışıqlar bağlı qapılar arxasında aparılıb. Sözsüz ki, həmin görüşlərdə Azərbaycan müstəfidə bəyanatın yerinə yetirilməməsi ilə bağlı və ümumiyyətlə son zamanlar Rusiya tərəfindən, Sülm Mərhələ tərəfindən və eyni zamanda Ermənistan tərəfindən Azərbaycana qarşı Qəbələ Risqamətində müəyyən çalışların və suallarla problemlər də bağlı avomatlandırılıb və bütün bunlarla bağlı mən düşünürəm ki, çox geniş müzakirələr aparılıbdır. Səfər çərçivəsində Rusiya xarici işlər naziri ilə həmkarı Ceyhun Bayramovun birgə mətbuat konfransı keçirildi. Lavrov Azərbaycanlı jurnalistin mina xəritələri ilə bağlı sualına cavab verərək bildirdi ki, minalanmış ərazilərin xəritələrinin verilməsi məsələsi İranda müzakirə edilib. Hə, Sergey Lavrovun Ermənistan'a və Azərbaycan'a səfərinin əsas məqsədi 2020-ci il 10 Noyabrda əldə olunmuş razılaşmanın müddəalarının həyata keçirilməsinə təkan vermək idi. Bu səfər ümumi olaraq orta səviyyədə uğurlu xarakter daşıyırdı. Hələ dəqiq bilmirik, çünki danışıqlar qapalı keçirilirdi, amma mən düşünürəm ki, İrəvanda mina xəritələrinin itdiyini demələrinə baxmayaraq, bu xəritələr tapılacaq və Azərbaycana təhvil veriləcək. Lavrovun Bakıda minalanmış xəltələri Ermənistan Azərbaycana verəcək kimi fikir söyləməsi də onu göstərir ki, bu günə görə Azərbaycanın əsas tələbi olan minalanmış xəltələrin Azərbaycana verilməsi və digər bizim tələbimiz olan Xankəndi və ətraf rayonlardan Ermənistan silahlarının çıxarılması kimi məsələlər öz həllini tapacaqdır. Prezidentlə görüşü zamanı Lavrov regionda nəqliyyat və kommunikasiyaya iqtisadi blokadalardan çıxış məsələsinə də toxunub. Eyni sələylə bağlı Rusiya xarici işlər naziri Azərbaycanlı həmkarı ilə birgə keçirdiyi mətbuat konfransında da danışdı. Mən belə başa düşdüm ki, Lavrovun əsas məqsədi və ümumiyyətlə Rusiyanın əsas istəyi indiki halda iqtisadi münasibətləri reallaşdıraraq gələcəkdəki siyasi məsələlərin həllini tapmasını asanlaşdırmaqdır. Yəni onlar düşünürlər ki, indiki halda prioritet məs Zəngəzur dəhlizinin açılmasıdır. Bundan sonra isə artıq digər məsellərə baxa bilərlər. Qeyd edək ki, Bakıdan əvvəl Lavrov İrəvana səfər edib. Ekspertlərin fikrincə hər iki səfərin məqsədi üçtərəfli razılaşmanın müddəalarının həyata keçirilməsini sürətləndirmək və bu prosesləri nəzarət altında saxlamaqdır.